universitetlərdə qız tələbələrinin geyimlərinə, oğlan tələbələrin isə saqqal saxlamalarına qadağa qoyulduğunun şahid olmuşuq. Bəs bu qadağaların tətbiq edilməsinə əhəmiyyəti nədir? Mövzu ilə bağlı danışan təhsil eksperti Kamran Əsədov bildirib ki, universitetlər özlərinin daxili qaydalarına istinad edərək tələbələrin hüquqlarını pozurlar. Onların bu cür hərəkətləri təhsil haqqında qanuna ziddir. Ali təhsil müəssisələrinin daxili qaydalarına əsaslanaraq tələbələrin saç-saqqal saxlamasına müdaxiləsi mümkün deyil. Hər bir tələbənin geyimi və saç-saqqalı onun özünün seçimidir. Universitetlərin bu məsələdəki müdaxiləsi yol verilməzdir. Düzdür, hər bir universitetin nizamnaməsinin 1.7-ci bəndinə əsasən universitetə təhsil alanların geyim formasının elmi şuranın qərarı ilə müəyyən etmək hüququ vardır. Amma bu o demək deyil ki, geyim forması müəyyən olunarkən təhsil alanların hüquqları və təhsil almaq hüquqları tapdalanmalıdır. Eyni zamanda, ali təhsil müəssisələrinin daxilində təhsil alan və təhsil verənlərin münasibətləri təhsil alanların daxili intizam qaydaları ilə tənzimlənir. Yəni, universitetlər daxili işlərində müstəqildirlər, amma bu zaman qanunvericilik aqlarına əmək etməyə borcludurlar. Qadağalar təhsilin inkişafı üçün, keyfiyyətinin yüksəldilməsi üçün olmalıdır və bu, əsaslandırılmış olmalıdır. Ekspert qeyd edib ki, cəmiyyətə tələbənin forması deyil, məzmunu lazımdır. Forma isə məzmuna çox cüzi, üstəlik uzun müddətdən sonra təsir edə bilər. Məsələn, biz özümüz də cəmiyyət olaraq formaca Avropalıyıq. Düşüncəmiz isə hələ də şərq təfəkkürüdür. Tələbələrin saqqal saxlaması, geyimi, davranışı kimi məsələlərdə optimal variantı tapmaq üçün sosioloji tədqiqat aparmaq vacibdir. Tək tələbələrin deyil, əhalinin də fikrini öyrənmək lazımdır.